Temalı bir materyal da sizin dikkatinize çattırım. Azerbaycan'da böyle bir tendensiya var. Bütün idare müəssisə rəhbərləri hamısı rəhbərlik elədiyi qurumda çox rahat şəkildə işçi götürür və qurumda rahat şəkildə öz qayda-qanunlarını tətbiq edir. Qanun yox, özünü. Yəni, daxili nizamnama adı altında hər şey edə bilir. Yəni, olur həmin o qurumun ağası, sahibi. Və oradan başlayır yavaş-yavaş işçiləri götürməyə, lazım olmayanları uzaqlaşdırmağa və onlarla anlaşmağa. Yəni, mən səni götürürəm Samir bəy işə, amma əslində sən gəlməyəsən, sənin pensiya fondu var, məsələn, aylıq filan qədər pul keçəcəkdir. Bəli, var. Adıva staj yazılacaqdır. Amma kartın məndə olacaqdır. Bəli, tamamilə doğrudur. Bə, belə bir şeylərdən biri asfakt verir ki, Dövlət Su Ehtiyatları Agentliyinin Sabirabad Suvarma Sistemləri İdarəsidir. Bu idarələrdən biri. Sabirabad Su sakinlərinin iddialarına görə bunu asfakt.com yazır. Şafiq Heydərovun rəhbərlik etdiyi bu idarədə çox ciddi, gizli maliyyə maxinasiyaları mövcuddur. Bildirilir ki, Şafiq Heydərovun gizli maxinasiyasına əsasən suvarma idarəsinin balansında olan 91 ədəd nasos stansiyası və səyyari dizel nasos stansiyaları var. Məlumata görə, Şafiq Heydərov 91 nasos stansiyasının bir hissəsində adı olub, özü olmayan işçilərin əmək haqqı kartlarını öz cibində qoyub, yavaş-yavaş qırıq edir. İdarə rəisinin məhz nasos stansiyalarının hesabına 40-a yaxın əmək haqqı kartına sahib olduğu bildirilir. Hər ay Şafiq Heydərov bu kartlar vasitəsilə 15 min manata yaxın vəsait əldə etdiyi deyilir. İdarə müdürünün nasos stansiyalarının hesabına əldə etdiyi əmək haqqı kartlarının bir hissəsini mavinlərinə və lazımı olan işçilərdən də deyilir. Rayon sakinləri bildirirlər ki, Dövlət Su Ehtiyatlı Agentliyi Sabirabad Suvarma Sistemləri İdarəsində qəfil yoxlama aparılsa, qeyd edilən faktlar ortaya çıxar. Çünki nasos stansiyalarında baş verən maxinasiyalardan Sabirabad Suvarma Sistemləri İdarəsində hər kəsin xəbəri var. Yəni, bütün dövlət qurumlarında bu bir artıq ənəniyə çevrilibdir. Rahat şəkildə istədikləri qədər adam işə götürürlər. Bəli. 600 manatdan 800 manatdan onlara əmək haqqı yazırlar. 40 nəfər olanda məsələn 600 manatdan nə qədər 24 min. Ayda 24 min manat rahat şəkildə mənimsəyə bilər. Buradan da indi mavinlərinə hərəsinə 1000-2000 manat versə 4000 manatın belə xərcləsə yenə 20 min cibində rahat şəkildə qalır. Və dövlətin pulun bu yollarla şu verdiyin çıxartmalıdır ya, yox. Mənim şeydir. Verdiyin çıxartmalıdır da. Verdiyin çıxartmalıdır. Pul verib gəlir, doğru. Çıxartlanmasa nə eləməlidir? Mən bu gün Azərbaycan parlamentinə istənilən bir vəzifəyə bu cür şəkildə dəvət eləyək seçkisiz. Mən gəlib oturmaram bu parlamentdə, ya da o vəzifədə oturmaram heç çox. Heç çox da oturmaram. Niyə? Oturmaram da. Onda nə olacaqdır ki? Oturmaram. Mən uşaqlarla bir yerdə oturub da azadlığımı ayaqlar altına ata bilmərəm. Niyə? Sən orada oturanda sən azadlığın əlində tutursan. Bəli, alınır, bəli. Niyə? Bəli. Alınır, əlbəttə alınır. Niyə də? Çünki mən o sistemə adaptasiya olmalıyam, istərsən. Niyə sistemə adaptasiya olmalıyam? Adaptasiya olmalıyam. Bir yerdəki parlament işləməyəcək. Mən orada fikirli adam. Mən orada boş-boş danışacağamsa, boş-boş danışacağamsa, müəyyən qədərə çıxışdırılacağamsa, nəticə sonradan belə artıq mənə belə yanaşı baxacaqlarsa, mənim nəyim lazımdır parlamentdə oturmaq? Yəni onlardan da pul alım, ayda 7000, 6000, xalqın güzəranı üçün o parlamentdə oturub-otura heç. Çəkildin kənara nə olacaqdı? Heç nə edə bilmirəm axı mən orada. Yox, kənara çəkildin. Mən kənara çəkilməmişəm axı. Nə elədin onda? Kənara çəkilməmişəm axı şurasında. Nə edirsən? Mən hüquq müdafiəçi kimi bugünkü gündə öz azad sərbəst fəaliyyətimi göstərirəm. Əgər sən bu günlərim əlində heç bir səlahiyyət olmuyor, hüquq müdafiəsi kimi fəaliyyət göstərirsənsə, sabah sənin əlində. Əlimdə səlahiyyət olsa çox işlər görə bilərəm. Çox işlər görə bilərəm. Bəli. Çox işlər görə bilərəm. Niyə elə düşünürsən? Mən başqa da düşünürəm. Yox, mən o insanlarla. Sən ali kürsüdən işıqlandırdığın, dediyin, qaldırdığın məsələlər tamam bir başqa məsələdir.
Amma bu günləri bir YouTube kanalında qaldırdığı məsələ tamam başqa bir məsələdir. Mən razıyam. Yəni mən yəni bir kürsü vəzifə sevdalısı deyiləm. Yəni nə qədər ki, yəni bu sistem var, bu idarəçilik var, bu baskılar var. Bu dünya görüşü, bu paradiqma mövcuddur. Mənim orada oturmağımın bu gün tək tərkibdə, yəni mənim oturmağımın bir mənası yoxdur. Mən istəyirəm orada bir mütəşəkkil səviyyədə mənim kimi insanlar orada təmsil olunsunlar. Hə, onda məndə bir hər şey sənin istəyindən olur axı. Bir içində bir motivasiya yox. Yoxsa mən gedim 125-in arasında yenə deyim, qaraların içində ağ kimi görsənim. Orada artıq mənim çıxışlarım bir populist xarakter daşıyacaq. Sanki başqa iki qurbağa südün içinə düşür. Çünki bir dənə sizə söz deyim niyə? Baxın deyim sizə. 125 deputatlıq da düzdür. Bəli. 120-sindən 10-u yaxud da 15-i hakimiyyət yönümlü danışır. Peş partiyalarında bir dəqiqə. Peş partiyalarında təmsilçiləri də daxil olmaqla peş partiyalardan yəni söhbət gedir. Qalan içində bir nəfər də mən danışım. Müsavatın parlamentdə təmsilçisi kimi Arzu Səmədbəyli kimi mən də çıxım orada danışım. Orada da artıq müəyyən olunacaq ki, hakimiyyət bu şəxsə icazə verib ki, bu gəlib parlamentdə oturub. Və hakimiyyət buna icazə verir, bununla da bir Azərbaycana bir söz uzatdığının bir imitasiyasını yaradır. Mənim nəyimə lazımdır bu şeylər? Mənim nəyimə lazımdır? Olmasa nə olacaq? Yox, istəmirəm mən. İki qurbağa düşür bir bankanın içərisinə, südün içinə. Nə qədər puanla çıxa bilmirlər. Çünki süddən təkan verə bilmir. Bəli. Biri deyir ki, dostum, mən bağışda, mən yoruldum. Əlin qolun sallır yanına batır. Bəli. Digər deyir ki, yox, mən sona qədər gedəcəyəm. Və başlayır çabalamağa. Çabaladıqca, yavaş-yavaş, südün içində yağ əmələ gəlir, bərkir. Elə ki, ayağın altına təkan verməyə bir bərk şey oldu, ayağın qoyub, oradan öpbanır. Mübarizə budur, Samir bəy. Mən üçün eləyə bilməyəcəm deyək. Yox, mən üçün mübarizə hakimiyyət. Xeyr, Vüqar bəy, qətiyyən elə mən sizə razı edəm. Mübarizə hakimiyyət strukturlarında təmsil olmaq deyil. O hakimiyyət strukturu deyil. Sən parlamenti hakimiyyət strukturu kimi qəbul eləmək. Parlamenti nə? Parlamenti orqandır. Bunu hakimiyyət strukturu yox. Xalq seçir parlamenti. Xeyr, xalq seçmir. Sən seçiləsən. Xeyr, mənə xalq. Eşim Qədirli özü etiraf elədi ki, mən xalq seçməyib. Mən xalq seçəcək. Sən seçilə bilməyəsən. İlk olaraq mənim arxamda 300 min insan gəlsə belə, mənə səs versə belə, mən əgər bu hakimiyyət ora buraxmayacaqsa, mən buraxılmayacaq. Çox yanlış. Bu deməkdir ki, ora seçkili orqan deyil. Qardaş, təyinatlı orqan ora. Qətiyyən elə deyil. Əgər bu seçkiyə gedərsə, 100% səs verərsə, bu səsin arxasında durarsa, onun namizədi orada parlamentdə çox ora hansı. Mən yenə də sözümü deyirəm. Orada elə vaxtı ilə olub ki, məsələn, siz də bəlkə seçilmisiniz zamanında. Sərdar bəy də seçilib. Bu vaxtda müddətə elan eləmişdi. Niyə buraxılmadı bir yana? Arxasında duran olmalı. Kim kimi durmalıydı arxasında? Burada durur arxasında. Niyə eləməli sən? Durmalıdır arxasında. Hər aksi ən aktiv dövr. Mən bu adamı seçmişəm. Ən aktiv dövr 2000-2005-ci illər idi də. O vaxtın aktiv kütləsi cəmiyyəti bugünkü aktiv deyil. Bugün o kütlə cəmiyyət yoxdur. Kütlə tək gedib bulletini kutuya salmağınla vəzifəsini bitmiş hesab eləməməlidir. Bir işin arxasında gedirsənsə, deyirəm axı, mübarizə sonuna qədər davam etməlidir. Əgər bir insan mübarizəni yarım yamalaq eləyəcəksə və gözləyəcəksə ki, yox, elə bu belə olmalıydı. Onda sizin siyasi iddialarınız varsa, siz öz siyasi iddialarınızda yəni möhkəm olun. Mən də sizə uğurlar arzulayıram. Hər hansı öz sahəsi var. Mən hüquqşünasam, hüquqşünas kimi öz sahəmdə. Mən də o sahədə fəaliyyət göstərirəm. Mənim yəni parlamentə düşmək üçün bir istəyim, marağım yoxdur. Necə desələr, Martin Matthew öz adı da yoxdur. Yazdı ki, Vüqar bəy, əmin danışırsınız, söz veriblər deyəsən. Hə, mənə çağırıb söz veriblər. İmkanın olsa gəl, səni də aparım, tanış eləyim adamlarına, sən də söz versinlər, orada problem yoxdur. Elman bəy yazdı ki, Samir bəy düz deyir, övnəklə, Elmanla və digərlə bir məclisdə oturmaq mənasızdır. Zeynəb Hüseyin o. Siz gedin millətini sevənlər aktiv olun. Bəlkə biz də sizin arxanızda gələk. Əlvan Şürov, 5 milyon səs versin, səsin qorusun. Hansı üzdən İraq cəsarət edib binamusluq eləyə bilər? Bəli, bu da Əlvan bəy, bu da hüquqşünas. Əlvan bəy də hüquqşünasdır. Deyim ki, onu da bilərsən.